Mən Sosial Dövlət Naminə İctimai Birliyin sədri olaraq heç kimdən işim yoxdur. Və bizim təşkilat nə reçetdiyinə məşğul olur, nə hansısa bir vəzifəli şəxsin, məmurun qapısını döyüb, bundan nəsə təmanna umur, nəsə istəyirik. Bizə belə bir şeylərə də ehtiyacımız yoxdur, ümumiyyətlə istəmirik. Ancaq bizim istədiyimiz nədir? Biz istəyirik ki, Sosial Dövlət Naminə İctimai Birliyi olaraq Cənab Prezidentimizin, Müzəffər Ali Baş Komandanımızın ətrafında sırf birləşək və onun ölkəmizdə apardığı sosial siyasəti bir mənalı şəkildə dəstəkləyək. Cənab Prezidentimiz 10 Mart 2020-ci ildə özü deyib ki, Azərbaycan sosial dövlətdir, Milli Məclisin ilk sessiyasında deyib ki, Azərbaycan sosial dövlətdir və bizim attığımız bütün addımlar da bunu təsdiqləyir. Mən də Cənab Prezidentimizin işlətdiyi o gözəl ifadəyə qoşularaq, Cənab Prezidentimizin ətrafında sıx birləşərək, onun apardığı sosial siyasəti bir mənalı şəkildə dəstəkləyirəm, müdafiə edirəm. Mənim ətrafımda birləşən bütün insanların hamısı bir məqsədlə birləşib, bir məqsədlə bir yerə yığışmışıq. Cənab Prezidentimizin sosial siyasətini dəstəkləmək. Bizim başqa siyasətlə, filanla işimiz yoxdur, bizim başqa niyyətlərimiz yoxdur. Məsələn, bu günləri ümumi liderimiz Heydər Əliyevin 100 illiyinə həsr olunmuş tədbir keçişdik ki, reallıqda, bax, gözünüzün qabağında nə qədər biz köynəklər təqdim elədik, medallar verdik, fəxri diplomlar verdik. Yüzlərdən biz bura köynək, fəxri fərmanlar, ondan sonra diplomlar gətirmişdik, medallar gətirmişdik. Hətta gördünüz ki, Bərdədən belə gəlib bizim tədbirdə iştirak edənlər var idi, Bakıdan belə gəlib iştirak edənlər var idi. Çoxları elə ki, mən hansısa bir məqsəd qoymuşam qarşıma, nəyəsə bir hansısa bir niyyət qoymuşam qarşıma. Xeyr, heç bir niyyət qoymamışam. Sadəcə olaraq mən niyə Cənab Prezidentimizin apardığı sosial siyasəti dəstəkləyib, onun bir doğma qardaşı kimi hər zaman yanında olmaq istəyirəm. Niyə? 1947-ci ildə Heydər Əliyev, ümumi liderimiz Naxçıvanda olanda gedib şəxsən bizim kəndə, orada Heydər Əliyevə günorta vaxtı deyirlər ki, gedəyin sürək yiyəyin. Onda Heydər Əliyev deyib ki, kişinin dostu çox olar, düşərgəsi bir olar. Mən həmişə bu kəndə gələndə Namlar kişinin evində çörək yemişəm. Və bu gün də onun evində çörək yedim. Ümumi liderimiz Heydər Əliyev 1947-ci ildə bu sözü deməklə mənim babamın ocağını şərəfləndirir. Çünki Namlar kişi mənim babamdır. İndi həmən o şərəf yükü mənim boynuma düşür, biz nəvələrimin boynuna düşür. Və mən də getdim ümumi liderimizin məzarı üstündə and içdim ki, sizin qızıl hərflərlə tarixə yazılmış adınızın qarşısında, ruhunuz qarşısında and içirəm ki, sizin bizə əmanət qoyub getdiniz Cənab İlham Əliyev və Müzəffər Ali Baş Komandanımıza biz ləyaqətli qardaş olacağıq. Bu işlərdə heç bir başqa məqsədim zadım yoxdur. Mənim yalnız və yalnız bir məqsədim var, Cənab Prezidentimin yanında olmaq. İnanırıq ki, biz bundan sonra da bu əqidəmizi, bu bütün imkanlarımızı ümumi liderimizin və o cümlədən Cənab Prezidentin yolunda əsirgəməyimizə peşman olmayacaq. Allah Cənab Prezidentin canını sağ eləsin, Allah ümumi liderimizə rəhmət eləsin, ruhu şad, yeri beşli olsun. Bu gün ümumi liderimiz Heydər Əliyev bizim aramıza cismən gedib. Ruhən o bizdən yaşayır və bundan sonra da yaşayacaqdır. Sağ olun. Sağ olun.